Kompüterlərin və süni intellektin həyatımıza inteqrasiyası əmək bazarında tam yeni dövr açır. İş dünyasında ən çox tələb olunan mütəxəssislər texnologiya və biotexnologiya sahəsində çalışanlardır. Süni intellekt mühəndisliyi, data analitika, gen texnologiyaları, kiber təhlükəsizlik və yaşıl enerji gələcəyin yüksək maaşlı sahələri hesab olunur. Dəfələrlə 2025-ci ilə qədər insanlar və maşınlar arasındakı iş bölgüsündəki dəyişikliklər nəticəsində 85 milyon işin yox ola biləcəyi barədə hesabatlar paylaşılıb. Belə hesabatlarda maşınlar və alqoritmlər arasındakı yeni iş bölgüsünə daha yaxşı uyğunlaşan 97 milyon yeni işlərin yaranacağı barədə də məlumatlar yer alıb. Bəzi analitiklər və media mənbələri qeyd edirlər ki, süni intellekt artıq müəyyən peşələrdə iş yerlərinin itirilməsinə səbəb olacaq. Bu deyilənlərin hamısının reallaşdığı barədə konkret faktlar təqdim edilməsə də, süni intellekt təsirləri artıq ölkəmizdə görünməyə başlayıb. Müştəri xidmətlərində chatbota əsaslanan sistemlərin istifadəsi genişlənib. Bəzi operator və çağrı mərkəzi işçilərinin iş yükü azalır. Mediada süni intellekt vasitəsilə yaradılan siqnalların çatdırdığı xəbərləri izləyirik. Bu isə sual yaradır. Hansı işlər sıradan çıxacaq? Hansı peşələr gələcəyin peşələri sırasında olacaq? Sizcə gələcəyin peşələri hansılardır? Peşələri elektronika hal-hazırda. Telefondur, kompüterdir, yəni elektronika ilə bağlı nə varsa olar. Gələcəyin əsas peşələri ən gözəl şey kompüter mühəndisliyi. Elə olacaq ki, adi müəllimlərimiz yoxdur. Müəllimlərin yerinə robotla işləyəcək. İnanırsan, robot əsr olacaqdır. Bütün hər şey robotlar eləyəcək. Bu süni intellektual deyirlər də ona düzdür. O inkişaf eləyəcək. Bütün dünyada hər şey onlar eləyəcək. İntellekt bir də ki, aid ola bilər. Robotların irəli getməsi və insanlığın gəlişməsi ilə bağlı olanda robotların kömək olacaq bu ilə bağlı. Yəni enerji mühəndislərinə ehtiyac olacaq gələcəkdə. Çünki həqiqətən də enerjiyə ehtiyacımız başlayır, gələcəkdən asılıdır bu da. Mən düşünürəm ki, gələcəyin peşələri kompüter yönümlü peşələrdir. Mən də hal-hazırda IT sahəsində oxuyuram və həqiqətən də çox inkişaf edir. İnformasiya texnologiyası indi müasir tələbata uyğun şeydir. Ona görə ki, internet sistemidir. İnformasiyanı öyrənsələr, oxusalar daha yaxşıdır. Mənə görə, məsələn, öz fəaliyyətimdə olduğu kimi marketinq düşünürəm ki, məsələn, süni intellektlər və yaxud gələcəkdə hər hansısa bir bizneslərin marketinq əsası ilə ilərləyən reklamlar ola bilər. Biotexnologiya və tibb sahəsi də gələcəyin yüksələn istiqamətlərindəndir. Gen mühəndisliyi, uzaqdan tibbi xidməti, bioloji materialların hazırlanması kimi ixtisaslar artıq dünya bazarında geniş yayılır. Süni intellekt və kompüter texnologiyalarından daha geniş istifadə bu günümüzün əsas vəziyyətini şəkilləndirir və gələcəkdə də bunlar öz aktuallığını qoruyacaq. İkinci belə diqqəti çəkən əsas məqam insanların yaşlanması ilə əlaqədardır. İnsanlar getdikcə ömür müddəti uzanır. Təbii ki, bu həm səhiyyə, həm də biotexnologiya sahəsindəki xidmətlərə təsir edəcək. Səhiyyə sistemi, sağlamlıq sistemi, insan ömrünü uzadan və sağlamlığı artıran gen mühəndisliyi kimi və digər bu sahələrdəki həm araşdırmalar, həm də bu sahədə mütəxəssislər olduqca tələb olunan şəxslər olacaq. Təbii ki, bu iqtisadiyyat sahəsi də yenə də tələbat tələb edən sahə olacaq, amma eyni zamanda da burada əsas diqqət xüsusən də rəqəmsal məsələlər öndə olacaq. Təhsil ekspertləri bildirirlər ki, tikinti infrastruktur, dağ mədən işlərini robototexnika vasitəsilə süni intellekt həyata keçirəcək. Tələb əsasən texniki və analitik bacarıqlara yönələcək. Sistem və proqramlaşdırma isə gələcəyin bazı bilikləri sayılır. 2027-ci ildən etibarən maliyyə, mühasibat, bank işi bu sahədə olan ixtisasların 70%-ə qədəri birmənalı olaraq öz əhəmiyyətini itirəcək. Yəni bunları artıq robototexnika, süni intellektin imkanları bu prosesi həyata keçiriləcək. Yəni banklarda operator işləyən, kredit mütəxəssisi işləyənlərimiz artıq özlərinə başqa iş tapsalar daha yaxşı olar. Ənənəvi jurnalistika tamamilə sıradan çıxacaqdır. Operatorluq sahəsi olsun, bu birmənalı olaraq sıradan çıxacaqdır. Yəni bu mühəndislik sahəsinə də aiddir. Yəni artıq süni intellektin imkanları, eyni zamanda robototexnika insan əməyini 80%-ə qədər azaldır. Xarici dil müəllimliyi sıradan çıxacaq. Amma digər sahələr öz əhəmiyyətini saxlayacaq. Amma formatını dəyişmək üzrə tibb sahəsində ciddi dəyişikliyi biz müşahidə edirik, gözləyirik. Xüsusən genetikaya gələcəkdə çox ehtiyac olacaq. Bu günləri öz əhəmiyyətini itirən qida təhlükəsizliyi, kənd təsərrüfatı ixtisasları 2030-cu ildən sonra ən çox əhəmiyyətli ixtisas olacaq. Və yaxud da ki, ekologiya ixtisasları, bunlar çox ehtiyac olan ixtisaslar olacaq. Gələcəyin peşələrindən danışarkən ən böyük dönüşü yaradan sahə şübhəsiz ki, süni intellekt. Artıq dünyada şirkətlərin, hətta dövlətlərin idarə etmə modeli belə alqoritmlərə əsaslanır. Bəs bu sürətli dəyişiklik bizim əmək bazarımıza necə təsir edir?
Süni intellekt hal-hazırdakı dövrdə iş yerlərindən çox işçilərin bacarığını dəyişdirir ki, hal-hazırda ona ayaq uydurmağa çalışanlar, adaptə olmağa çalışanlar iş həyatında daha uğurlu şəxslər olacaqdır. Yəni deyildiyi kimi süni intellekt hal-hazırda bizi əvəz etmir. Süni intellektlə işləməyi bacaranlar işləməyi bacarmayanları əvəz edir. Hal-hazırda işimiz kompüterdən keçən hər kəs, satış mütəxəssisi ola bilər, hər hansı bir yerdə inşaat mütəxəssisi ola bilər. Hamımız süni intellektlə işləməyi bacarmalıyıq ki, süni intellekt bizim işlərimizi əvvəllə qarşılaşdırdığımızda ən az 2-3 dəfə daha sürətli eləyir. Bu ildə Microsoft şirkətinin elədiyi araşdırmaya görə rəhbərlərin 70%-dən artıq demək olar ki, az təcrübəli də olsa süni intellektlə yaxşı işləyən işçilərə daha çox önəm verir, nəinki təcrübəli işçilər. Seçim isə sadədir. Ya dəyişən dünyada adekvat bacarıqlar qazanacağıq, ya da köhnə peşələrin arxasınca gedib yox olacağıq. Hər birimiz üçün doğru istiqaməti zaman deyil, qərarımız müəyyən edir. Musa Hüseynli, Vüsal Bayramov, APA TV.